Əziz dostlar, keçən yayımda mən Tubzondan danışmışdım. Tubzonun bir Şaiq adlı bir baş bəla həkimi var orada. Götürür sümük vərəm xəstəsini, göndərir 15 saylı cəza çəkmə müəssisəsinə. Mən səni burada saxlaya bilmərəm. Orada da bir tibb hissəsinin müdürü var, Sənan həkim. Sənan həkim də məhkumu qəbul eləyir. Deyir ki, səninlə bağlı çöldə paylaşımlar gedib, sən ictimailəşmirsən, sən kağız üzərində müalicə almısan. Ha qardaş, bu kağız üzərində müalicələr, kağız üzərində hesabatlar ölkəni bu səviyyəyə çatdırıb da. Ədliyyə Nazirliyinin penitensiya xidməti deyir ki, bizlik deyil Elnur müəllim. Biz tibb baş idarəsinə müdaxilə edə bilmirik. Tibb baş idarəsində bir Cəmil Kamillisi var. Ha qardaş, indi Allah qoymasa sən Türkiyə təhsillisən, Türkiyə məzunusan. Ha qardaş, gözü aç. Sən Allah belə eləmə qardaş. Ədliyyə Nazirliyinin penitensiya xidmətinin cəza çəkmə müəssisələrinin tibb hissələrində biabırçılıqdır. Məhkumlar adi bir sıradan bir preparat tapa bilmirlər. Dərman preparatı. Müalicə oluna bilmirlər, müayinə oluna bilmirlər. İndi bu yandan da sümük vərəmi xəstəsini götürüb göndəriblər 15 saylı türməyə. Orada 350-400 nəfərin içində qalır. Sənan həkim də durub sümük vərəmi xəstəsini həyatla, ölümlə mübarizə aparan, mücadilə edən məhkumu təhdid edirsən. Deyirsən ki, sənin haqqında bir də danışsalar, sənin burada başı oynatacaq. Sən kimsən qardaş? Sən orada Əzrailsən, sən orada canalansan, sən həkimsən, qardaş? Sən məhkumu götürməlisən nəzarətə. Sən sümük vərəmi xəstəni 450-500 nəfərlik yataqxanada saxlaya bilməzsən. Adamın həyatı təhlükə altındadır. Mən buradan Azərbaycan dövlətinin hüquq mühafizə orqanlarına müraciət edirəm. 15 saylı cəza çəkmə müəssisəsinin tibb hissəsinin həkimi Sənan həkim sümük vərəmi xəstəsini təhdid eləyir. Sənin başına oyun açaram deyir. Götürün məsələni nəzarətə. Bu dəqiqədən, bu saatdan, bu andan sonra həmən o sümük vərəmi məhkumun vətəndaşın başına hər hansısa bir hadisə gələrsə, birbaşa məsuliyyət Sənan həkimin üzərindədir. Eyni zamanda 15 saylı türmənin rəisi. Mövqe qoy ortalığa. Sən müəssisə rəisisən. Sən götür məhkumun həyatın nəzarətə. Xəstədir, dərhal. Müraciət elə, göndər tibb hissəsinə. Qaytar, göndər Tubzona, geçsin müalicə alsın. Kimdir Şaiq həkim? Hara baxırdı Tubzonun rəisi Əhəd? Bakı İstintaq Təcridxanasından gəlib, o rəis gəlib, yeni gəlib. Allah qoymasa adamın haqqında danışmışdıq biz. Hara baxırsan sən? Niyə imkan verirdin? Ölümdül xəstə qayıtsın, geçsin 15 saylı türməyə. Mən buradan bir daha Ədliyyə Naziri Fərid Əhmədova da müraciət edirəm. Qardaş, bu biabırçılıqlara son qoyulsun. Türmələrdə vəziyyət zaten yaxşı deyil. Xüsusən də tibb hissələrində vəziyyət biabırçı bir vəziyyətdədir. Gəlib indi Cəmil Kamilli yeni qaydalarla, yeni qanunlarla nə qədər penitensiar xidmətin nəzarətində idi, tabeliyində idi, məhkumlar əməlli başlı müalicə alırdı, qardaş. Bu nədir? Bu nə biabırçılıqdır? Belə, əziz dostlar, mən narahatçılığımı buradan bildirdim. Sümük vərəmi xəstənin həyatı 15 saylı türmədə təhlükə altındadır. Götürsün ailəti qurumlar diqqətə və nəzarətə.